Əlbəttə ki, Cavanşir Feyziyevin əmlakına qoyulmuş sanksiyalar ilk növbədə İlham Əliyevin özünə xəbərdarlıq. Biraz əvvəl xatırlatdım. İlham Əliyevin özünün, ailəsinin, yaxınlarının 20-dən artıq mülkü var Londonda. Onların üst-üstə qiyməti 750 milyon dollardan artıqdır. Əlbəttə ki, başqa çoxsaylı hesablar var, offshore hesablar var, varidatlar var. Və bunu kim də bilməsə, həmin Böyük Britaniya rəsmiləri yaxşı bilir. Və ona görə də hər tərəfdən Azərbaycan hakimiyyətinə xırda xəbərdarlıqlar gəlir. Yəni, bu tək deyil. Baxın, Feyziyevin 20-dən artıq əmlakına həbs qoyulub. Əlbəttə ki, bu xəbərdarlıqdır, amma xəbərdarlıq tək buradan gəlmir. Xəbərdarlıq həm də hardan gəlir? Almaniyadan gəlir. Almaniyada 2017-ci ildə ifşa olunmuş Azərbaycan landramatı üzrə və həmin Azərbaycandan oğurlanmış, offshorelara daşınmış 3,9 milyard dollar pulun 50 milyon avrosunun Avropada siyasətçiləri, diplomatları satın almağa yönəlilməsi işindən nə qədər 7 il keçəndən sonra indi orada Almaniyanın keçmiş deputatları ilə bağlı cinayət işi başlandı. 7 ildən sonra cinayət işi başlandı və bu cinayət işində əlbəttə ki, demək oradakı rüşvəti verən Azərbaycan hakimiyyətidir. Elxan Süleymanovun nəyinə lazımdır? Deməli, götürüb Almaniyanın deputatlarına milyonlarla rüşvət versin, Elxan Süleymanov şəxsi məsələsini mi həll edirdi? Ştrasserin siyasi məhduslarla bağlı mərdəsi keçəndə Elxan Süleymanovun ailəsinin hansısa problemi həll olunurdu, yoxsa özünün? Əlbəttə ki, o burada bir vasitədir. Və lazım gələrsə, İlham Əliyevin özünün də sözünə desək, həmin Almaniyadakı istintaq rüşvəti verənlərə qarşı da ittiham irəli sürəcək. Çünki rüşvəti almaq cinayət olduğu kimi vermək də cinayət. Və aydın məsələdir ki, burada rüşvəti verən qismində toplu halında Azərbaycan hakimiyyəti çıxış edir. Bu da əlavə bir xəbərdarlıqdır Azərbaycan hakimiyyətinə. Amma təkcə bu da deyil. Baxın, bu yaxınlarda indi növbəti seçki şousu keçirildi. Son illərdə keçirilmiş saxta seçkilərin heç birinə bu dərəcədə sərt olmamışdı münasibət. Sizi o aldatmasın ki, bəzi qərb liderləri, deməli, İlham Əliyevlə bu saxta seçkidən sonra görüşdülər, ona zəng elədilər. Mən bundan əvvəlki müsahibəmizdə danışmışdım. Bizi tamamilə Rusiyanın cənginə buraxmamaqdan ötürü və Ermənistanla sülh masasına oturdurmaqdan ötürü bu güzəşlərə gedirlər. Amma əslində, ağır sanksiyalar çoxdan başlayıb Azərbaycan hakimiyyətinə qarşı. Bəs Avropa Şurasında bizim ölkəmizin təmsilçilərinin, daha doğrusu rejimin təmsilçilərinin, ölkə nə zaman seçib ki onları? Mandatının tanınmaması Azərbaycan hakimiyyətinə qarşı sanksiya deyilmi? Çox ciddi sanksiyadır. Bəs Azərbaycanda keçirilən bu dırnaqarası seçkilərin Avropa Parlamenti tərəfindən boykot edilməsi sanksiya deyil, lap yaxşı sanksiyadır. Tanımadılar bu seçkiləri. Heç müşahidəsi göndərmədilər. Hətta fərdlərin də gedib müşahidə etməsini qadağan elədilər. Bəs ATƏT-in yekun hesabatında Azərbaycanda keçirilən seçkilərin qeyri-demokratik, legitim olmayan, rəqabətsiz şəraitdə keçən, saxtakarlıq şəraitində keçən, fundamental hüquq və azadlıqların tamamilə məhdudlaşdırıldığı şəraitdə keçən seçki adlandırılması cəza deyilmi? Bəs ABŞ və Avropa Birliyinin dərhal, anındaca ATƏT-lə biz eyni qiyməti bölüşürük demələri və bugünə qədər də ABŞ rəhbərliyinin İlham Əliyevi təbrik eləməməsi, bunlar cəza deyilmi, sanksiya deyilmi? Bunların hamısına bir yerdə baxmaq lazım. Deməli, görün, neçə istiqamətdən Azərbaycan hakimiyyətinə mesajlar verilir. Və mən əminəm ki, bu mesajların bir hissəsi də Türkiyə hakimiyyəti vasitəsilə verilir. Bəli, Türkiyə ilə Azərbaycan hal-hazırda biz həmişə qardaşıq. Amma bu saat lap da bağlanmışıq bir-birimizə. Hərbi siyasi baxımdan bağlanmışıq. Taleyimizi birləşdirmişik. Və indi Türkiyənin də dili ilə bizə Azərbaycanda bu sadə həqiqəti hələ də başa düşməyənlərə müxtəlif mesajlar verilir ki, bu səhvi eləməyin. Tarixi bir fürsət yaranıb xalqınız üçün. Qoşulun sülh prosesinə. Gəlin Türkiyə ilə birlikdə siz də Avropaya inteqrasiya olunun. Müasir silah da alın. Ərazi bütövlüyünüzü də qoruyun. Müstəqilliyinizə möhkəm şəkildə qorunsun. İndiki kimi bu qədər var dövlətlə xalqınız yoxsul, hüquqsuz yaşamasın. Xalqınızın hüquqları da olsun. Olmasa o sanksiyalar anons edilir. Baxın, bəli, qərbdə olan liderlərin səbirləri böyükdür. Həm də problemləri çox da açılır. Orada biraz növbəni də gözləmək lazımdır. Mən sizin yadında salmaq istəyirəm, əziz həmvətənlər. Rusiyada indi görürsünüz Putin hakimiyyətinə münasibəti. Cəmi 2 il geriyə qayıdın. Deməli, vaxt vardı ki, həmin o savaşın başlanmasına aylar qalmış.
Biri gedib biri gəlirdi dünya liderlərinin Putinin yanına. Yadınızdadır? Bunlar da deməli fəxrlə bütün günü deməli televiziyalarda məlumat verirdilər. Rusiya televiziyaları Scholz gəldi, getdi, Macron zəng elədi, Biden danışdı. Nə bilim Avropa Birliyi rəhbərliyi belə dedi, Böyük Britaniya gəldi, belə dedi. Sevinirdilər, məmnun idilər ki, o gəlir, bu gedir. O gəlir, bu gedir. Nə deyirdilər? Deyirdilər ki, eləməyin bu səhvi. Eləməyin bu səhvi. Eləsəz axırı pis olacaq. İndi Azərbaycan hakimiyyəti ilə də hələ də müəyyən qərb liderləri görüşürsə, danışırsa, xəbərdarlıqlar eləyirsə, baxın, bu istəmirəm ki, analogiya doğrulsun. İstəmirəm ki, Azərbaycan hakimiyyəti o böyük səhvi eləyib, bizi də, bütün xalqı da özü ilə birlikdə uçuruma aparsın. Amma ona bənzəyir. Necə? Savaşdan əvvəl Putinin, necə deyirlər, o qapısını davandan çıxarmışdılar. Bir o gəlib gedirdi, bu gəlib gedirdi, xəbərdar eləyirdilər. Nəticə olmayandan sonra nə oldu? Sanksiya da gəldi, cəza da gəldi, məqlubiyyət də gələcək. İndi Azərbaycan hakimiyyəti bundan dərs götürməlidir. Əlbəttə ki, sanksiya xəbərdarlığıdır. Siyasi sanksiya, hüquqi sanksiya, iqtisadi sanksiya. Bunların hamısının xəbərdarlığı edilir Azərbaycan hakimiyyətinə. Bircə məqsədlə ki, siz də qoşulun dünya düzəninə, xalqınızı eşidin, siyasi məhbuslarını azad eləyin, onlara zülm eləməyin, xalqınıza zülm eləməyin, demokratiya qurun. Xalqın önünü açın. Bu nəyi pisdir ki? Azərbaycan xalqının maraqlarına tamamilə uyğundur bu.